Ben sizi çok seviyorum. Oğlum Bayramzade Ercan, İsmihanoğlu, 2. dereceli kəskin leykoz, qan xərçəngi nəziyyət çəkir. Kanalımıza müraciət edən Zaqatalla rayon sakini İsmihan Bayramov bildirir ki, onun 6 yaşlı oğlu Elcan Bayramzadə kəskin leykoz qan xərçənginindən əziyyət çəkir. Ailə əlavə edir ki, onların övladları 4 aydır qan köçürmənin üstündə müalicə olunur, lakin bunun davamlı şəkildə edilməsi üçün ailənin maddi imkanı yoxdur. Onlar aidiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edərək övladlarının müalicə olunması üçün onlara yardım edilməsini xahiş edirlər. Oğlum Bayramzadə Ercan, İsmihanoğlu, 2-ci dərəcəli kəskin leykoz, qan xərçənginə əziyyət çəkir, 6 yaşındadır. Uşağı 4 aydır qan köçürməyin üstündə müalicə edirik. Uşağın müalicəsinin 3-cü kursundayıq. Uşağın müalicəsi normal şəkildə həkimlərimiz tərəfindən aparılır. Sadəcə müalicənin uzun müddətli olduğu üçün bizim maddi imkana gücümüz çatmır. Ona görə də Azərbaycan xalqından, imkanı çatan hər kəsdən, o cümlədən cənab prezidentimizdən və xanımından köməklik istəyirik. 4 aydır gücümüz çatanda uşağın müalicəsini bura gətirib çatdırmışıq. Yəni kömək edən hər kəsdən Allah razı olsun. Bildiyiniz kimi uzun müddətli müalicədir. Bu xəstəliyin sağalması üçün müəyyən bir vaxt lazımdır. Yəni bu müalicələri sıralı şəkildə davam elətdirmək lazımdır. Bugünə qədər gücümüz çatan qədər biz özümüz müalicəni yaxınların köməkliyi ilə bura çatdırmışıq. Yəni müalicəni davam elətdirmək üçün ümumi xərclər vardır. Yəni bunları ödəmək üçün bizim maddi imkanımız biraz aşağıdır. Mən bütün Azərbaycan xalqından, millətimdən, prezidentimiz İlham Əliyevdən və xanımı Mehriban xanımdan kömək istəyirəm. O cümlədən imkanlı şəxslərdən kömək istəyirəm. Ercana dəstək olsunlar. Hal-hazırda həkimlərin dediyinə görə Ercanın müalicəsi yaxşılığa doğru gedir, yəni irəliləyiş var. Müalicəni davam elətdirsə sıralı şəkildə inşallah sağalma ehtimalı daha yüksəkdir. Ercanın sağalması üçün bir ata kimi bütün Azərbaycan xalqından, prezidentimizdən, Mehriban xanımdan, imkanlı şəxslərdən kömək istəyirəm. Hal-hazırda işləyirəm, yəni qazancım kirayə, kommunala bizim aylıq ehtiyaclarımızı ödəməyə çatır. Mən sadəcə olaraq Ercanın müalicəsi üçün kömək istəyirəm.